Ayqızdan. Biz sizdə, ay, dan papamın şey, daneyi donadım. A, banitsaya aparıblardı. Ni ucəli bir də, kim yuxdu da, axırda qlavvrach gəl. 21 fevral tarixində beynəlxalq ana dili günü keçirilən gündə mən video çəkdim. Videonun əvvəli belə başlayır. Ayqızdan. Biz sizdə, ay, dan papamın şey, daneyi donadım ə, banitsaya aparıblardaan, ni üşəli bir də hə, kim yoxdu to, axırda qlavvrach gəldi və ağzını əyəyə belə danışır, varvarizmlər var, belə yüngül zarafatlar var. İlk 30-40 saniyə ya da bəlkə də 1 dəqiqə belə danışmışam. Ondan sonra qəfil dönürəm 180 dərəcə. Gülmsəyərək deyirəm ki, "Təsadüfən siz belə danışmırsınız və əhli çevrənizdə belə danışanlar yoxdur. Məni tanıyanlar" 100% başa düşmüşdülər ki, bu bir parodiyadır. Harasa bağlanacaq. Bunun bir izahatı olacaq. Hətta biri girib yazıb. Ha bunu deyir, ərinə xəbər eləyir. <laughs> Gəzsin deyir, yiyəli eləsin. Bizdə var axı, qadının davranışında nəsə xoşa gəlməyəndə sanki sənin yeyəm var. O da bir feminizm mövzusu və sair oralara girmək istəmirəm. Bunu deyir, ərinə deyin, gəlsin bunu yiyəli eləsin. Çıxıb ağzına gələni danışır. Bu nəsildən nəsilə ötürülən üslubdur tərbiyədir ya da tərbiyəsizlikdir. İfadəyə bax. Nitq mədəniyyəti, sürücülük mədəniyyəti, yemək mədəniyyəti, geyim mədəniyyəti. Əgər sən mədəni insansanssa, hər yerdə, hər budaqda mədənisən, ola bilməz ki, sən çox təmkini sürücüsən. Kimsə yol hərəkəti qaydasını pozanda, şüşələr bağlı ol olar, içərədən <laughs> bağırmırsan, bu nə mənasıdır? İçərədə bağırsan, o səni eşitmir. Ya da şüşəni aşağı salıb ozqulu bədəninin yarısını çölə çıxardıq. O belə belə belə. Hətta bundan kifayətlənməyib bütün hərəkəti dayandıraraq maşından düşüb digərinə hücum edir. Yəni bu adam değilsənsə, çox təmkinli sürücüsənsə, amma günün birində hansısa bir məclisdə sən rahat-rahat bir başqasını söyə bilirsənsə, onda tam mədən adam deyilsən. Sadəcə olaraq özünüz zorla bir qəlibə dürtüşdürməsən, mən mədəni sürücü. Yadaki testin yanında iş yoldaşın oturur, əməkdaşın oturur, kimsə oturur, ona yaxşı nümunə olmaq istəyirsən, sıxırsan özünü. Mövlana'nın bir sözü var. Deyir ki, ya olduğun kimi görün, ya da göründüyün kimi ol.